Tam əminliklə deyə bilərik ki, bu tərəvəz qaraciyər üçün ən faydalı məhsullardan biridir. Qədim zamanlarda ənginar, zəhərlənmələr, ödəmlər, singa vitaminsizlik nəticəsində diş ətində əmələ gələn xəstəliklər, kişilərdə impotensiya zamanı müalicəvi vasitə kimi geniş istifadə olunurdu. Avropada ənginar delikates və əsilzadələrin yeməyi sayılırdı. Bu tərəvəzi yalnız varlılar yeyə bilərdi. Ənginar B qrupu, C, K kimi vitaminlər, kalium, sink, selen, mis, marqans, magnezium, fosfor, kalsium, dəmir kimi minerallar, eyni zamanda karotin, orqanik turşular, qidalı liflərlə zəngindir. Ənginar qaraciyərin fəaliyyətini yaxşılaşdırır, sidik qovucu, iltihab əleyhinə təsirə malikdir. Öd kisəsinin fəaliyyətinə və sağlamlığına olduqca müsbət təsir edən həzm proseslərinə də müsbət təsir edir. Eyni zamanda qaraciyərin hüceyrələrini bərpa etmə gücünə malikdir. Bu tibbdə təsdiq olunmuş faktdır. Məhz bu səbəbdən dünya əczaçılığında bu tərəvəzi, onun yarpaqlarını və köklərini müxtəlif qaraciyəri bərpa edən təbii dərmanların tərkibinə daxil edirlər. Arıqlamaq istəyən insanlar bu az kalorili tərəvəzi öz qidalanmasında rahat istifadə edə bilər. Antioksidantlarla zəngin olan ənginar orqanizmdə qocalma proseslərini ləngidir, ürək-damar sistemi xəstəliklərinin, xərçəngin qarşısını alır. Belə hesab olunur ki, ənginar şirəsi kişilərin cinsiyyət sistemi üçün də xeyirlidir, potensiyanı artırır. Ənginar həm də kulinariyada geniş istifadə olunur.